və Moskva hələlik Rusiya sülh məramlılarının Qarabağda mandatını razılaşdırmayıblar. Bunu Azərbaycan Prezidentinin beynəlxalq məsələlər üzrə köməkçisi Hikmət Hacıyev BBC müsahibəsində bildirib. Əlavə razılaşmalar və sülh məramlıların mandatı ilə bağlı əlavə hüquqi mexanizmlər barədə müzakirələr hələ davam edir deyə o qeyd etdi. Hikmət Hacıyevin sözlərinə görə Qarabağda Rusiya sülh məramlılarının fəaliyyəti və əməliyyatları Azərbaycan, Rusiya və Ermənistan liderlərinin 10 noyabr 2020-ci il tarixli üç tərəfli bəyanatına əsasən həyata keçirilir. Bütün Qarabağ Azərbaycanın suveren ərazisidir, beynəlxalq ictimaiyyət Azərbaycanın ərazi bütövlüyünü və suverenliyini tanıyır və 10 noyabr bəyanatına uyğun olaraq sülh məramlı qüvvələr Azərbaycanın Qarabağ bölgəsinin müəyyən bir hissəsində müvəqqəti olaraq yerləşdirilirlər, Hacıyev qeyd edib. Bu bəyanatla rəsmi Bakı ilk dəfə təsdiq edib ki, Rusiya sülh məramlılarının səlahiyyətlərinə dair mandatı imzalamayıb. Ötən 10 ay ərzində sülh məramlıların əməllərinin dəfələrlə tənqid olunması və onların hüquq və səlahiyyətləri barədə razılaşmaların davam etməsi ondan xəbər verir ki, Bakı Moskvanın əldə etmək istədiyi hüquqlarla razı deyib. Moskva isə Bakı Azərbaycanın tələb etdiyi səlahiyyətləri vermək istəmir. Xatırladaq ki, Bakı-Laçın dəhlizində özünün iştirakının və nəzarətinin vacibliyini dəfələrlə bəyan edib. Bundan əlavə, Bakı Ermənistandan hərbçilərin Qarabağa göndərilməsinin son qoyulmasını və orada qalan erməni qüvvələrin Qarabağdan çıxarılmasını tələb edib. Beləliklə, hazırda Qarabağda sülh məramlıların mövcudluğunun hüquqi əsası yoxdur və şifahi razılaşmalar əsasında həyata keçirilir ki, bu da onların statusunu dayanıqlı etmir. 2000 nəfərədək Rusiya sülh məramlısı 10 noyabr 2020-ci il tarixli üç tərəfli bəyanatından sonra Qarabağa gətirilib. Onlar faktiki olaraq təcavüzkər erməni əhalinin Azərbaycana qarşı mübarizəni davam etdirəcəklərini bəyan edən separatçıların rəhbərliyini qorumaqla məşğuldular. Dəyərli izləyicilərimiz, sizləri salamlayır, xəbərləri davamlı və ilk izləmək üçün kanala abunə olmağınızı xahiş edirik.